1 mart narkomaniya və narko biznesə qarşı beynəlxalq mübarizə günüdür. Bəşəriyyətin ciddi bəlasına çevrilən narkomaniya dinindən, dilindən, irqindən, sosial vəziyyətindən asılı olmayaraq hamı üçün eyni dərəcədə təhlükəlidir. Təəssüf ki, ölkəmiz Əfqanıstan və İrandan ötürülən narko trafik yolundadır. Bu sözləri Səhiyyə televiziyasında xüsusi xəbərin qonağı olan Azərbaycan Toksikologiya Dərnəyinin sədri, tibb üzrə fəlsəfə doktoru İsmail Əfəndiyev deyib. Amerika Birləşmiş Ştatlar kimi böyük inkişaf edən bir ölkədir. Hər il tək sintetik opiatlarla 100 minə qədər insan dünyanı dəyişir. Onlar bir əlaç tapa bilmirlər. Mən müşahidələr aparmışım, son 20 ildə tutaq ki, Azərbaycanda narkotik istifadəçilərin strukturu dəyişilir. Əgər əvvəl dırnaq arası ənənəvi narkotik opiat qrupları idi. Yəni ki, bilirsiniz ki, Azərbaycan təsvir olsun ki, narkotrafik yolunda və Əfqanistandan, İrandan çalışırlar ki, Azərbaycanın qeyri-legal narkotik aparsınlar. Və zəhərlənmələrin, belə deyim, 90%-i, ola bilə ondan da çox, məhz gerainlə və o qrupa daxil olan başqa narkotiklər. Toksikoloq narkotikin gənclərə zərərindən sadəcə bir il içərisində həyatlarının necə məhv olmasından bəhs edir. Böyük bir bala yeni növ sintetik narkotiklərdir. Amfetamin qrupuna aid olan, o Lordil'də cavanlar arasında patı, şüşə deyilən metamfetamindir. Digər dizayner narkotiklər, hansı ki, bəzən hallarda hətta internet vasitəsilə satılır, başqa adla satılır, gətirilir Azərbaycana. Sözsüz, onlarda çox böyük psixoloji asıllıq, insan, belə deyim, çox qısa müddətdə çox belə pis onunla asılı olur və qurtarmaq həkim müalicəsiz, həkim yardımsız mümkün olur. Mübarizənin qarşısının alınması üçün dövlət orqanları və qeyri-hökumət təşkilatları arasında birgə əməkdaşlıq proqramları həyata keçirilir, deyə İsmail Əfəndiyev bildirib.